Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə iqlim dəyişmələrinə qarşı qlobal mübarizədə beynəlxalq həmrəyliyin gücləndirilməsi məqsədilə Azərbaycanda 2024-cü il Yaşıl Dünya naminə həmrəylik ilə elan edilib. Respublikamızın hər yerində olduğu kimi, Cəlilabad rayonunda da Yaşıl Dünya naminə həmrəylik ilinə həsr olunmuş tədbirlər davam edir. 18 oktyabr 2024-cü il tarixində Cəlilabad rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Yaşıl Dünya naminə həmrəylik ili çərçivəsində ələt taslara. Magistral avtomobil yolunun Cəlilabad rayonu ərazisindən keçən hissəsində ağac əkmə aksiyası keçirilmişdir. Aksiyada Cəlilabad rayon icra hakimiyyətinin başçısı Rafiq Cəlilov, hüquq mühafizə orqanlarının rəhbərləri, idarə, müəssisə, təşkilat, inzibati ərazi dairəsi üzrə nümayəndəliklər, bələdiyyələr və rayon ictimaiyyətinin nümayəndələri iştirak etmişdirlər. Yaşıl Dünya naminə həmrəylik ili çərçivəsində rayon ərazisində yaşıllıqların artırılması məqsədilə 10 min ədəd ağacın əkilməsi, həmçinin yaşıllıqlara qulluq və abadlıqla bağlı tədbirlərin davam etdirilməsi nəzərdə tutulur. Təsisçi və baş redaktor Rövşən Adiloğlu. Dünyanı narahat edən qlobal problemlərdən biri iqlim dəyişmələridir. Ölkəmiz də bu qlobal iqlim dəyişməsindən kənara qalmamış, ölkəmiz buna qarşı mübarizə tədbirlərində iştirak edir. Bu günləri bu tədbirlərdə iştirakı, beynəlxalq aləmdə həmrəyliyin gücləndirilməsi, iqlim dəyişməsinə qarşı təsirin artırılması məqsədi ilə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev 25 dekabr 2023-cü il tarixdə 2024-cü ilin Yaşıl Dünya naminə həmrəylik ili elan olunması barədə sərəncam imzalamışdı. Respublikamızın hər yerində olduğu kimi Cəlilabad rayonunda da bu sərəncamdan irəli gələn tədbirlər həyata keçirilir. 2024-cü ilin müvafiq dövrü ərzində Cəlilabad rayon icra hakimiyyətinin təşkilatçılığı ilə rayon ərazisində 11 min ədədə yaxın sərv, çinar, şam və aleandra ağacları, 7 min ədədə yaxın bəzək kolları və gül bitkiləri əkilmişdir. Bundan əlavə, Asan Xidmətin və Azərsun Holdingin təşkilatçılığı ilə Azərbaycan Respublikasında hər kağızın bir yarpağa dəyişməsi haqqında layihə keçirilmiş. Cəlilabad rayon icra hakimiyyəti də bu layihədə iştirak edərək kağız tullantıları və makulaturanın toplanmasını həyata keçirmişdir. Cəlilabad rayon icra hakimiyyəti tərəfindən kağız 32 tona yaxın kağız tullantıları toplanılaraq təhvil verilmişdir. Bu günləri ağac əkmə aksiyası həyata keçirilir. Ağac əkmə aksiyası Cəlilabad rayon ərazisində müəyyən yaşıllığa ehtiyac olan ərazilərdə həyata keçirilməkdədir. Bugün 10 min ədədə yaxın ağacın əkilməsi planlaşdırılmışdır. Bu tədbir ilin sonuna kimi davam etdiriləcək və bolluca oksigen yaradılması məqsədi ilə ağac əkilməsi yaşığın salınmasında fəal iştirak edəcək.